3 gün bundan qabaq bizon qabı yığmaqdan gəlirdim. Gördüm ki, Seymurdur, Dədəliği Maisdir, bir də aşağı başın baş narkomanı Canı 1995-ci il təvəllüddür. Əlağalı Şahin Vaqifoğludur. Oturublar Kamaz Sabirin evinin dalındakı vagonun qabağında küləylər fıskırtırlar. Məni görüb qaçıb girdilər qəbristanlığa. Bu insanlar gecə səhərə kimi hele bu küçələrdədirlər. Bunların qarşısında alan yoxdur. Plan çəkirlər. Seymur gecə səhərə kimi dədəsi Maislə, Əlağalı Şahin Vaqifoğlu'na mənim qapımda fırlanırlar. İçimi də narahat eləyirlər. İmkan vermirlər ki, öyümdə yaşayayım ki, biz qərənfili öldürəcək, bu öyü satıb ələ keçirdəcək. Bunların qarşısı niyə yığmırlar? Seymur suka agentdir deyənə, suka işlədiklərinə güvənir. Ya bu dillaq dodaq Seymurun, Petuq Maisin, Petuq Şahinin qarşısını alırsınız, almırsınızsa, mən lazım olan yerə məlumat verəcəm. Seymur oğrudur, insan alıverçisidir, ermənidir, Ermənistana işləyir, TikTok'da ermənilərlə yazışır.